Hüseyn Abdullah Rozasızadə 1882-ci ildə Naxçıvanın Şahtaxta kəndində ruhani ailəsində dünyaya göz açıb. İbtidai təhsilini Naxçıvanda Molla Məktəbində, orta təhsilini Məhəmməd Tağı Sidqinin Məktəb Tərbiyə adlı yeni üsullu məktəbində almışdır. 1899-1903-cü illərdə Cənubi Azərbaycanda olmuş, Təbrizin Talibiyyə mədrəsəsində təhsilini davam etdirmişdir. İstanbul Universitetinin Ədəbiyyat şöbəsini bitirmiş. Naxçıvanda, sonra isə Gəncə və Tiflisdə 1915-ci ildə isə Bakıda müəllimlik etmişdir. Hüseyn Cavid klassik Azərbaycan ədəbiyyatının ən yaxşı ənənələrini inkişaf etdirən sənətkarlardandır. O, 20-ci əsr Azərbaycan mütərəqqi romantizminin banilərindən biri olmuşdur. Hüseyn Cavid sənəti, janr və forma cəhətdən zəngindir. O, lirik şeirlərin, lirik epik, epik poemaların, Azərbaycan ədəbiyyatında ilk mənzum faciə və dramların müəllifidir. Keçmiş Günlər adlı ilk şiir kitabı 1913-cü ildə çap olunmuşdur. Hüseyn Cavid daha çox dramaturq kimi tanınmışdır. Onun fəlsəfi və tarixi faciələr, ailə məişət dramları, üslub, yazı, ədası, forma yeniliyi baxımından Azərbaycan dramaturgiyasında yeni bir mərhələ yaratdığı kimi milli teatr mədəniyyətinin inkişafına da qüvvətli təsir göstərmiş. Cavid teatrı kimi səciyyələndirilmişdir. Dramaturgiyasında dövrün ümumbəşəri, böyük ictimai, siyasi və mədəni əhəmiyyətə malik problemləri əksini tapmışdır. Azərbaycan ədəbiyyatında ilk mənzum faciə olan Şeyx Sənan əsərində xalqlar bir-birinə qovuşdurmaq üçün ümumbəşəri din ideyasını ortaya atmışdır. Hüseyn Cavid bu dövrdə tədriclə haqq verilmir, alınır ideyasına gəlib çıxmışdır. 20-30-cu illərdə Hüseyn Cavid bir sıra tarixi dramlar yazmışdır. Peyğəmbər və Topal Teymur əsərlərindən sonra yazdığı Siyavuş, Xəyyam tarixi dramları Hüseyn Cavidin tarixi şəxsiyyətlərə baxışında ciddi dönüş oldu. Sovetlər Birliyində totalitarizmin dəhşətli dövründə Hüseyn Cavid sosializmin nailiyyətlərindən yazmağı özünə rəva bilməmiş. Stalin Azərbaycan ağalarını məhv etməkdən qətiyyətlə boyun qaçırmışdır. Ona görə də bu mətin şəxsiyyət Sibir buzlaqlarına, Madagana sürgün edilmiş və 5 dekabr 1941-ci ildə İrkutsk vilayətinin Taşkent rayonunun Şevçenko kəndində həlak olmuş. 1982-ci ildə şairin cənazəsinin qalıqları Heydər Əliyev tərəfindən Sibirdən gətirilərək Naxçıvanda dəfn edildi.